Dünən saat 19 radələrindən etibarən Ermənistan silahlı qüvvələri Beyləqan rayonunun mərkəzi hissəsində atəşə tutub. Atəş nəticəsində arxada gördüyünüz mağazalara, həmçinin Dövlət Vergi İdarəsinin inzibati binasına da ciddi zərər dəyib. Deyib dinc əhali, gör Dağlıq Qarabağ harda, Beyləqan harda. Bu dinc əhalini atəşə tuturlar, ruhdan salmaq istəyirlər. Biz bununla ruhdan düşmür. Yəni, naborot kinimiz, küdurətimiz 100 qat artır. Biz xalq, uca istəyirik, bayanlıdan əlavə, piyada cəmat, millət gedib əyəxliyə vurar. Bizi bu həddə çatdırırlar bunlar. Bunlar harada yaşayırsa, orada torpaq, süverenlik özləri üçün nə səldirəmək istəyirlər. Mən Ali Başkomandana müraciət edirəm. Çox gözəl addım atır, fikrindən də dönməsin, xalq onun arxasındadır. O bizim rəhbərimizdir, baş bilənimizdir. Erməni silahlı qüvvələri tərəfindən atılan top mərmilərindən biri gördüyünüz kimi bizdən təxminən 200 metr məsafəyə düşüb. Hal-hazırda orada rəsmi qurumların əməkdaşları araşdırma aparır. Beyləqan rayonuna atılan mərmilərdən biri Zülfiyə İsmailova və bacısı Arzu Əsədovanın yaşadıkları evə düşüb. Onların cansız bədəni dağıntılar altından çıxarılıb. Ev tamamilə dağılıb. Geriyə isə 22 yaşlı Arzunun dağıntılar altında qalan cehizləridir. Xatırladaq ki, sentyabrın 27-sindən etibarən ermənilərin mülki əhalini atəşə tutması nəticəsində ümumilikdə 22 nəfər dünyasını dəyişib. Başım ayaq orada başlamıyor. Ondan çıxartıb dartdı, camımızı apardı. Digər hansı harda olub, hansı aradan? Burada olub, biz haradaydı da. Biz de bu vaxt. Siz hadisə vaxtı haradaydınız? Buradaydı. Bu evdə? Daha sonra geldiniz. Hadisə sonra geldim, amma köməyə çıxartıbdınız hamısı. Sizi çıxardanda artıq dünyasını dəyişmişdi. Bəli. Camımızı apardan suyu qoydu. Başqa bəs o digər iki nəfər harda olub, o zərər çəkən? İki dənə qız idi, çox danışmıyor. İki dənə məhz gəlir. O digər evdə qonşuda olanlardan? Onlar yox, xeyr, onlar hamısı gəlir, sağ idi. Sandıq olar. Bu çox ne evdə arkadaşlar? Bəli, bəli, onlar burada yaşamır. Buralar orada yaşadı, onlar tikilirdi. Bu tikilirdi. Bu tikilirdi. Bu tikilirdi. Ha, bu tikilirdi. Orada onlar otaq oldu, onlar yığılar, cihazdan yeri. Şurada, ha, cihazdan yeri var. Deməli, bu ev, o evin orasından düşür.